Doğuş bir başlanğıcdır. Amma biz doğarkən həyata başlayırıqsa, həyatın mənasını dərk etdiyimiz zaman bu ola bilər ki, 20 yaşında başlayaq, 40 yaşında başlayaq, necə ki, Shakespeare 40 yaşında yazmağa başlamışdı. Eyni ilə başqaları var ki, digər yaşlarda başlayır. Məndə nəyəsə başlamaq, siz sonra anlayacaqsınız bu nədir? 8-ci sifdə olmuşdu. Yəni, təxminən 13 yaş qəsarı. O zaman məktəb inkişaf etmək istəyir. Müəllimlər, direktorumuz və tanımadığımız digər şagirdlər. Mən çıxış etmək istəyirəm, yəni bu əzm məndə var, istək məndə var. Sadəcə müzakirənin axırıdır və tərəddüd içindəyəm, yəni çıxış edim yoxsa yox. Əlimi yarımçıq qaldırıram, insanda bir istək var ki, desin ki, mən əlimi qaldırmışdım, amma qalxızmadılar, yəni çağırmadılar. Nədənsə belə olmadı, direktorumuz arxada gördü ki məni, yəni əlini qaldıran bir şəxs, dedi ki, sonda bir nəfər var, o da danışsın, bitirək müzakirəmizi. Ayağa durdum, çıxış yolu yoxdur artıq, yəni geriyə dönüş yoxdur və siz məcbursunuz çıxış eləməyə. Necə çıxış elədim, yəni necə alındı bilmirəm. Sadəcə üzü qızarmış, qulağı qızarmış vəziyyətdə aşağı əyləşdim və məni o vaxtdan indiyə kimi motivasiya eləyən bir alqış səs eşitdim. Və bu, mən başa düşdüm ki, mən alqışa görə yəni çıxışlarımı daha da təkmilləşdirməliyəm. Və bu müddət ərzində 9-cu sinifdən sonra məktəbdə bizə qismət oldu ki, bir neçə nəfər var idi, aktiv olaq. Həmin aktivlikdə mən bir mübarizəm var idi və hal-hazırda onu görəcəksiniz. Bu nədən ibarət idi? Boyum uzanmışdı və bu mənə biraz kompleks gətirirdi. İnsanlar, düzdür, mənə deməsələrdə deyirdilər ki, uzun ağlı topuğunda olar. Yəni, çox dəyirdi bu söz mənə və çox təsir edirdi bu söz mənə. O zaman mən biraz araşdırma apardım və hamının məncə oxuduğu 9-cu sinif anatomiya kitabından mən bir şey başa düşdüm, növbəti slayt zəhmət olmasa. Mən başa düşdüm ki, həyatda uzundan da uzun var. Amma bunun sadəcə bir səbəbi var, bu sadəcə bir hormondur, somatotrop. Yəni, insanlar nəyə görə əzab çəkdiyini başa düşsələr və bunun səbəbini özündə yox, başqa bir şeydə axtarsalar və doğrudan da səbəb başqa bir şeydədirsə, onda kompleks olmağın və yaxud da bunu özümə problem eləməyin mənasız olduğunu başa düşəcək. Daha sonra mənim institut həyatım başladı, tibbi seçdim. Okey, yaxşı. Və burada mən başa düşdüm ki, kitablar maraqlıdır, elm maraqlıdır. Sizə bir əhvalat danışacam, Leyla danışdı deyə yəni. Nəsrəddin Tusi 1254-cü, 56-cı illər ərzində Hülaki xanı inandırmaq istəyir ki, mədrəsə açmaq xeyirlidir. Yəni, bu bizim ziyanımıza deyil. O dövrdəki uşaqlar da ki, inanmırdılar elmə və bunu inkar edirdilər. O zaman bir təcrübə keçirdi. Yoluna gedərkən, o vəzirə yaxın bir insan oldu məncə, və Hülaki xanı nəyisə inandırmaq üçün bir tamaşa qurdu, süni bir tamaşa. Dağın arxasında öz adamları qazandı, qablardı və s. Bunları saxlamışdılar və ordu ilə irəliyirlər. O zaman saxçıları yerə atdılar, dağdan yerə aşan və görünməyən həmin qablar müxtəlif səslər verdi, səs çalaları verdi. Təbii ki, ordu bilmədi bu nədir və o zaman başladı təlaküm və s. Yəni, problemlər başladı. Yəni, ordu hərə bir tərəfə pərəm-pərəm oldu. O zaman artıq öz nitqini söylədi və Nəsrəddin Tusi Hülaki xana dedi ki, baxın, əgər biz nəyinsə səbəbini bilmiriksə, o zaman ondan qorxacaq. Və rəsədxananın açmasına sadəcə mənə izin verin, icazə verin. Tibbi seçməyimdə də mən başa düşdüm ki, kitablar önəmlidir. Və siz özünüzə qapanırsınız, həmin dövr ərzində mən özümə qapanmışdım. Kitabların arasında itmişdim, amma özünə qapanmaq deyəndə hamı nədənsə pis başa düşür. Yəni, sən depresiyadasan və s. Xeyr, bu məndə belə deyildir. Yəni, insan özünü tanımalıdır, özünü formalaşdırmalıdır, məlumat toplamalıdır. Niyə məhz çamadan? Çünki gələcək yolunuzda siz bir informasiya bazası yığmalısınız. Mənim burada çıxış eləməyimin səbəbi həmin depresiya, yəni özünə qapanmaq dövrdür. Bu, amma özünə qapanmağın aktiv forması idi. Düzdür, hər insanın hansısa bir səddə açdığı olur, stekanı axıra kimi doldurduğu və onu daşıdığı olur. Mən də özünə qapanmağı biraz artıq elədim və bu məndə biraz problemlər yaratdı. Nə idi problem? Mən başladım özümü ağıllı hesab eləməyə. Mən başladım özümü
Dedim ki, sən hər şeyi bilirsən, hər şey yaxşı olacaq, hər şey super olacaq. Amma bu sadəcə danışmaq idi. Fəaliyyət yox idi. Kitabın üstündə nə yazırım sizcə? Yazırım dahi insan. Dahi insan yazırım. Yəni bu 19 yaşlı bir gənc üçün özünə dahi insan deməyi doğrudan da bir yəni yaxşı bir şey deyil. Qardaşım bunu gördü və dedi ki, bəlkə sən dəyişəsən. Mən o vaxtı yəni insanlarla salam necəsən idi, dostlarımı yalnız tanıyırdı və s. Sonradan başladı məndə insanları tanımaq. İnsanları tanıdıqca mən başa düşdüm ki, hamı musiqiyə qulaq asır, hamı o musiqidən zövq alır, hamı kitab oxuyur, hamı həmin kinoya baxanda elə həmin yerində ağlayır. Yəni, sənin fərqin yoxdur. Məndə başladı bu fərqsizlik növbəti. Bu, mənim pasiv formada keçirdiyim həyat tərzi idi. Tip uşaqlar. Və növbəti zəhmət olmasa, bu zaman mən özümü böyütməyi, yəni burada, Gulliver'də göstərmək istədim. Və nəhayət, mən başa düşdüm ki, hamı mənim kimi gülə bilər. Düzdə o, biraz daha yaxşı. Və hamı mənim kimi ağlaya bilər. Bu əsas deyil. Növbəti addımda siz başladınız, məncə bu hamı da olub, insanlarla münasibət qurmağa. Münasibət qurduqca mən başa düşdüm və onların nələr demək istədiyini, onların əsl psixologiyasını öyrənmək istədim. Dostlarım konkret olaraq artdı, fərqli düşünməyə başladım. Dostlarım konkret olaraq artdı, növbəti sıra zəhmət olmasa. İnsanları tanıdıqca siz başa düşürsünüz ki, onların görünən üzü var və görünməyən tərəfləri var. Dostlaşdığım insanlar oldu. Nəhayət, onlara fərqli yanaşmağa başladım. Gördüyünüz nidalar bəlkə də sualdır. Gülən üzlər bəlkə də daxildə ağlayır. Yəni, bu psixologiyanı gördüm mən onlarda. Nəhayət, 3 dəfə artım oldu dostlarımda. Bu nə dostlardır? Facebook dostlarıdır. Yəni, doğrudan da mən hiss elədim ki, insanlarla danışdıqca sən onları tanıyırsan, onlar səni tanıyır, informasiya mübadiləsi olur və siz daha da inkişaf edirsiniz. Heç ki, sən dahi insan deyilsən, Cavid. Növbəti. Mən başladım artıq özümdən bir şeylər formalaşdırmaq. Həyatı tanıdıqca siz nəyəsə düşünürsünüz. Almanlar ekzotik yerlərdə bitən bitkilər var ki, orada yağıntı dəhşət dərəcədə çoxdur. Həmin yerlərə baxıb, bitkiləri kəşf eləməklə nəyi kəşf elədilər? Həmin bitkilərə yağış yağır, düzdür, amma onlar İslamlılar. O yarpaqları götürdülər və onu qaşığa tətbiq elədilər. İstifadə edirsiniz qaşığı, amma o İslamlar. İstifadədən sonra yumağa belə ehtiyac yoxdur. Yəni, elm nəticəsində bunu kəşf elədilərsə, mən də nələrsə eləmək istədim. Bu, həmin dahi insanın qalıq əlaməti idi, nəzəriyyə sözü, çünki böyük anlamdır, ona görə. İndi sizə unikal bir sistem haqqında danışacağım. Bu sistem bizim bədənimizdədir növbəti və hamımızda bundan 100 trilyona qədərdir. Amma sizə demək istəyirəm ki, bunlar necə ideal şəkildə fəaliyyət göstərir. Onun öz sərhədləri var, həmin sərhəddə bir sanki qulluqçulardır və o qulluqçu heç kimi buraxmaz, lazım olmayan heç nəyi buraxmaz. Lazım olanı da artıq dərəcədə buraxmaz, nəfsi var. Onun bir növbəti enerji generatoru var, özünü saxlayacaq dərəcədə. Onun bir başçısı var, onun başçısını da idarə edən kodlar var. Buna biz DNT deyirik. İndi hamı başa düşdü ki, mən hüceyrədən danışam. Həmin bu DNT-də nəsə bir səhv olsa, kodlaşdırmada səhv olsa, o başlayacaq öz-özünü düzəltməyə. Yox, əgər öz-özünü düzəldə bilmirsə, orqanizm üçün pis olmasın deyə, ziyan olmasın deyə o özü-özünü öldürəcək. Yəni, bu unikal sistemdə səhv olmamalıdır. Səhv olsa nə yaranacaq? Bizim bildiyimiz şiş hüceyrəsini tipdən var uşaqları burada. Yəni, rahatlaşın. İki nəfər var yəni, rahatlaşın. Şiş hüceyrəsi, bildiyimiz xəstə hüceyrələr yaranır və xəstəlik əmələ gəldi. Nədən əmələ gəldi? Sadəcə bir səhvdən əmələ gəldi və bu artdı, çoxaldı. İndi mən sizə bunu modeli cəmiyyətimizə gətirmək istəyirəm. Növbəti şəkil zəhmət olmasa. Təsəvvür edin ki, biz özümüz hüceyrəyik və cəmiyyətin bir hissəsiyik. Sizin səhviniz var, amma düzəltmirsiniz. Eyni ilə mənim. Nəfsimizə sahib çıxmırıq. Kiçik şeylərə fikir vermirik. Kiçik şeylərə fikir vermirik. Biz
səhvlərimizi düzəltməyə, əgər bir hüceyrə səhvini düzəltmirsə, orqanizmin xəstəliyidirsə, sonunda bir insan düzəltmirsə, bu cəmiyyətin xəstəliyidir. Adam tanıyıram ki, geri zibil atır, 5 dəqiqədən sonra deyir ki, bura şəhər məçiklidir. Və sadəcə mənim sloganım ondan ibarətdir ki, əgər biz həyatımızda kiçik şeylərə fikir versək, yəni özümüzü böyütməsək, kiçik şeylərə fikir versək, insanlarla münasibətdə, dostlarımızla münasibətdə, olur ey, dostlara bir söz deyirsən, özüm bu yaxınlarda çıxış üçün belə bir təcrübə keçirdim, dostlarıma dedim, bir neçə qıcıqlı söz dedim, var burada əyləşənlər, onlar məndən 5 gün incidirlər. Mən imkan vermirdim ki, o sözü mənə təzdən qaytarsınlar. Yəni, bir kiçik söz dostluğu poza bilər, bir xəyanət kiçik yalandan başlaya bilər və çalışaq ki, həyatımızda kiçik şeylərə fikir verək. Eyni ilə buradakı kiçik çıxışlar da nə vaxtsa böyük çıxışlar olmağı diləyi ilə uğurlar.